Koronavirusla mübarizədə fədakar həkimlərimiz, polislərimiz kimi media nümayəndələri də fəal iştirak edir. Növbəti sujetdə jurnalist fədakarlığından bəhs olunur. Media nümayəndələri həmrəylik nümayiş etdirir və əhalini, vətəndaşlarımızı virusdan qorunma yolları ilə bağlı yorulmadan məlumatlandırırlar. Biz gücləndirilmiş iş rejimində çalışırıq ki, sizin sağlamlığınızın qorunma yollarından xəbəriniz olsun. Lider televiziyasının efirində xəbərlərin saat 19 olan buraxılışı. Koronavirus təhlükəsi ilə əlaqədar bugün bir çox peşə sahibləri kimi media işçiləri də gücləndirilmiş rejimdə işləyir. Gecə gündüz demədən hər kəsə, xüsusən də cəmiyyətimizin operativ və dəqiq məlumatlarla təmin olunmasında onların zəhməti danılmazdır. Hazırda çəkişə gedirik. Biz buna məcburuq, çünki informasiya çatdırmalıyıq insanlara. Biz sizə görə çəkişə gedirik, siz də bizə görə evdə qalın. Gün ərzində əməkdaşlarımız yerlərə gedir, mütəmadi reportajlar hazırlayır, canlı bağlantılar həyata keçirilir ki, tamaşaçılar daha çox informasiya və məlumatla təmin olunsun. Yəni, evdə qalan insan ölkədə və ümumiyyətlə cəmiyyətdə baş verən hadisələrlə bağlı tam məlumatlı olsun. Gecə saat 12-dən tətbiq olunan karantin rejimini pozanları hansı cəza gözləyir? Biz media işçiləri, jurnalistlər də gücləndirilmiş iş rejimində çalışırıq və evdə oturan vətəndaşlarımızı, karantində olan vətəndaşlarımızı dolğun informasiya ilə təmin etmək üçün də məhz biz iş başındayıq. Çəkiliş apardığımız müddətdə həmkarlarımız həmişə olduğu kimi yenə də qaça-qaçda idi. İstiqamətlər müxtəlif olsa da məqsəd eynidir. Əhalini maarifləndirmək və əhaliyə dolğun informasiya çatdırmaq. Bu onların peşə borcudur. Bizim də işimiz odur ki, ən son yeniliklərlə, ən son xəbərlərlə öz xalqımızı maarifləndirək, onların belə vəziyyətdə nə etməli olduqlarını daha dəqiq formada onlara çatdıraq. İnsanlarımız, bizim sevimli xalqımız artıq küçələrə təəssüf ki, çıxa bilmirlər, çölə çıxa bilmirlər və buna görə də biz maksimum çalışmalıyıq ki, öz vəzifə borcumuzu yerinə yetirək. Nə baş verməsindən və hadisələrin necə inkişaf etməsindən asılı olmayaraq, biz fasiləsiz işimizi davam etdirməyə borcluyuq. Əhalini maarifləndirmək və hökumətin qərarlarını təbliğ etmək vəzifəmizdir. Həmkarlarımız işdən yorulmur. Tamaşaçılardan isə hər eşitdiklərinə yox, peşəkar informasiya mənbələrindən duyduqlarına inanmaq istəyirlər. İnsanlardan onu gözləyirik ki, dezinformasiyalara inanmamaq üçün məlumatları televiziyalarımızdan, eləcə də Azərbaycanın peşəkar həqiqətən informasiya agentlikləri var, sadəcə onlardan alsınlar. Dünyanı cənginə alan koronavirus və eləcə də ölkəmizdə də geniş yayılan koronavirusla bağlı son xəbərləri, dəqiq xəbərləri tamaşaçıların diqqətinə çatdırmaqdan ibarətdir. Sosial şəbəkədə hər hansı bir dəqiqləşdirilməmiş informasiya subyektiv xarakterli daşıyır. Bəzən şəbəkədə məlumatı yerləşdirən şəxsiyyətin kimliyi belə naməlum olaraq qalır. Ancaq televiziyada belə deyil. Çünki televiziyada verilmiş hər bir məlumatın məsuliyyətini dərk edirik, öz məsuliyyətimizi dərk edirik. Buna görə də belə həssas günlərdə tamaşaçılar daha çox televiziya qarşısında toplaşırlar. Xəbər üçün isə çölə çıxmağa dəyməz. Evdə qalın və mütəmadi olaraq peşəkar xəbəri izləyin. Səhər açılandan. Xəbər bitənədək. Yorulmadan, sevərək. Sizin dilinizdə. Qaynaq məkanlardan. Xəbər çatdırmaq. Yol göstərmək. Bizim işimizdir. Sizin üçün iş başındayıq. Bizim üçün evdə olun. Elnarə Baxış, Azər Nağıyev, ATV Xəbər.